Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Məşhur ilahiyyatçı alim Hacı Şahin Həsənlinin günlər öncə ürək tutmadan qəfil dünyasını dəyişməsi ölkədə şok effekti yarattı. Bu ölüm uşaqdan böyüyə, papakçıdan musiqiçiyə, ateistdən xristiyana kimi hər kəsi dərindən sarsıltdı. Milyonlarla insan doğma adamını itirinmiş sanki. Bu yoxluqla hələ də barışa bilmir. Hacı Şahin müstəqil tariximizdə bütün parametrləri ilə hər kəsin hörmət etdiyi və ya hörmət etməyə məcbur olduğu yeganə din xadimiydi. Azərbaycan xalqı özünün ən layiqətli və ən şərəfli övladlarından birini itirdi desək yanılmarıq. İstisna etmirəm ki, onun ölümü ölkədə dərin bir ideoloji boşluğun yaranmasına səbəb ola bilər. 44 günlük vətən müharibəsindən əvvəl və müharibənin davam etdiyi ərəfələrdə dəfələrlə hərbiçilərlə görüşüb, mənəvi psixoloji cəhətdən onların hazırlanması üçün çıxışlar edib. Haqq və ədalət nə üçün döyüşmək lazım olduğunu hərbiçilərə söhbətlərində anladan Hacı Şahin onlara dövlətin nə olmasını, niyə torpaqlardan vaz keçilməməsini aşlamaqla yanaşı, şəhadətin nə olmasını izah edərək Azərbaycan əskərinin tarixi zəfərində böyük pay sahibindən biri olub. İranın məsələyə yanaşması isə insanda ikrah hissi doğurmaya bilməz. Molla rejiminin Hazının hadisələrə bu cür reaksiyasına münasibəti belə idi ki, Azərbaycanlı ilahiyyatçının bu mövqeyi Azərbaycan şiələrinin dövlətə qarşı vahid mövqeydən çıxış etməsinə mani olur. Ona görə tez-tez Hacı Şahin bir sıra dini qrupların hədəfinə çevrilərək xayanətdən və hakimiyyətə işləməkdə günahlandırılır da. Bu qarayaxmalar, psixoloji təziqlər ona qarşı xüsusilə son illər daha intensiv xarakter almışdır. Bugün isə artıq İran Hacı Şahinin dünyasını dəyişməsindən istifadə edərək Azərbaycan şiələrinin hakimiyyət əleyhinə vahid mövqi nümayiş etdirməsinə nail olmaq məqsədi ilə bütün gücünü və potensialını ortaya qoyub. Molla rejiminin tapşırığına əsasən qeyd olunur ki, bu zamana kimi olan bütün ixtilafat kənara qoyulmalı, Azərbaycan dövlətinə qarşı müqavimət gücləndirilməlidir.